Qida Təhlükəsizliyi Agentliyi dönərxanalarda yoxlamalarını davam etdirir. Biz bugün Sabunçu rayonunda yerləşən belə obyektlərin birindəyik. Və aparılan yoxlamalar zamanı məlum oldu ki, bu dönərxanada sanitar gigiyena qaydalarına, eyni zamanda təhlükəsizlik qaydalarına riayət olunmur. Tavan səthi ümumiyyətlə naməlum bir materialla üzlənib. Təxmin edirik ki, bu material parçadır və ümumiyyətlə dönər şişi bişirilərkən dönərdən ayrılan iylər və yaxud da ki, tüstü parça tipdə olan tavan səthinə hopur və bu da təbii ki, qıda məhsullarının hazırlandığı bu müəssisədə çirklənmə riskinə səbəb olur. Eyni zamanda burada müəssisədə istifadə olunan məhsulların saxlanıldığı soyuducu nasazdır. Qril aparatının yerə bərkidilməsi də bir sıra inşaat materiallarından istifadə olunaraq həyata keçirilir və hansı ki, həmin inşaat materialları ümumiyyətlə qıda məhsullarla təmasda olan bu tipli müəssisələrdə, yəni girişi olmamalıdır, təbii ki, çirklənmə riskinə səbəb olur. Biz agentlik tərəfindən dövlət nəzarət tədbirləri çərçivəsində bu müəssisənin fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı qərarlar verə bilərik və verilən qərar əsasında da sahibkarlıq subyektinə icrası məcburi göstərişlər veriləcək. Digər yoxlama Yasama ərazisində yerləşən otellərin birinin qida blokunda aparılıb. Buradakı mənzərə də dönərxanadan heç də fərqlənmir. Əlavə olaraq otel sakinləri üçün təşkil olunan sanitar qovşaq qida blokunun daxilində yerləşir. Bu məkana da agentlik tərəfindən icrası məcbur olan göstərişlər veriləcək. Qidaların insan sağlamlığı üçün vacib olduğunu unutmamaqda fayda var.